Qızılca xəstələrinin otağı isti olmalı və tez-tez havası dəyişdirilməlidir. Xəstəni infeksiyalardan qorumaq üçün gigiyenik qaydalara və təmizliyə əməl edilməlidir. Səpkilər nə qədər qaşındırıcı olsa da təmas etmək düzgün deyil. Yalnız istisna hallarda həkimin təyin etdiyi lasyon və kremləri dəriyə sürtmək olar. Səpki ərəfəsində dəri ilə çox təmas etməyən, rahat və yumşaq geyimlərə üstünlük vermək lazımdır. Qızılca xəstəliyi zamanı uşaqları çimizdirib, səpkilərə su vurmaq, soyuğa vermək qəti şəkildə yol verilməzdir. Xəstəliyin daha da ağırlaşmaması və təhlükəli nəticələrə səbəb olmamaq üçün bu dediklərimizə düzgün şəkildə əməl edin. İndi isə gəlin baxaq görək qızılca xəstələrinin qidalanması necə olmalıdır. Öncəliklə bunu qeyd edək, xəstəlik ərəfəsində nə çox yemək, nə də qədərindən az yemək tövsiyə olunur. Çünki az yesəniz vücudunuzun xəstəliklə savaşan immunitet sisteminə dəstək ola bilməyəcəksiniz. Bir çox vitamin minerallardan həmin ərəfədə bədəninizi məhrum etdiyiniz üçün nəticə etibarilə xəstəliyiniz daha da ağırlaşacaq və xəstəlik müddətiniz uzanacaqdır. Xəstəlik zamanı çox yeməyinizin zərəri isə hüceyrə və toxumalarınızın özünü yeniləməsi prosesini ləngitməyiniz olacaqdır. Başqa dildə desək, çox yemək yeyən zaman bədən özünü yeniləməkdən çox, yeyilən qidaları sindirməklə, parçalamaqla məşğul olur və bu halda da xəstəliyin müddəti uzanır. Bunları nəzərə alaraq, orta səviyyədə qidalanmağa çalışın. Digər nəzərə alacağınız önəmli məqam isə qızılca ərəfəsində bol ilıq su içməyiniz olmalıdır. Çünki içdiyiniz hər stəkan su bədəninizdən zərərli maddələri, toksinləri xaric edərək iltihablanmanı azaldacaq və sürətli sağalmağınıza dəstək olacaqdır. Antioksidant və flavonoid baxımından zəngin olan meyvə-tərəvəzlərə, meyvə qurularına, qızılca xəstəliyi ərəfəsində daha çox üstünlük verməlisiniz. Yeməklərdə zeytun yağından istifadə edin. Toyuq əti kimi yüksək protein mənbəyi, omega-3 ilə zəngin balıq əti, qızılca xəstəliyi zamanı faydalı qidalar sırasına daxil edilir. İndi isə sizlərə elə bir vitamin növündən bəhs edəcəyik ki, bu vitamin qızılca xəstələri üçün hətta deyərdik ən önəmli vitamindir. Çoxunuzun təxmin etdiyi kimi, bəli, bu A vitaminidir. Diş və sümükləriniz üçün faydalı hesab olunan, immunitet sisteminizi gücləndirən, görmə qabiliyyətinizi artıran A vitamini, bunlarla yanaşı dəri toxumalarınızı bərpa edir, cilt sağlamlığınızın müdafiəsində önəmli məsuliyyəti üzərinə götürür. Qızılca xəstələri üzərində aparılan bir çox araşdırmalar nəticəsində bəlli olmuşdur ki, bədənində A vitamini az olan insanlar bu xəstəliyi digər insanlara nisbətdə daha kəskin və şiddətli şəkildə keçirirlər. Və başqa bir araşdırmaya görə isə, qızılca xəstəliyinə yoluxan insanların vücudundakı A vitamin səviyyəsi yüksək sürətlə aşağı düşməyə başlayır. Yəni, qandakı retinolun səviyyəsində ciddi azalmalar müşahidə olunur. Bilməyənlər üçün deyək, retinol A vitaminin başqa bir növüdür. Qaraciyərdə A vitamininə çevrilərək onun funksiyalarını icra edir. Bunları nəzərə alaraq, qızılca xəstəliyi zamanı həkiminizin göstərişi əsasında A vitamini qəbul etmək sağlamlığınız üçün çox önəmli addım olacaqdır. Bəs yaxşı, bu qədər önəm kəsb edən A vitaminin ən çox hansı qidaların tərkibində mövcuddur, bilmək istəyirsinizmi? Balıq, qara üzüm və ya üzüm qurusu, ispanaq, qovun, kök, mango, pomidor, yaşıl və qırmızı bibər tərkibinə görə ən çox A vitamini daşıyan qidalardır və qızılca xəstəliyi zamanı çox faydalı hesab olunurlar. Lakin bu qidalardan hər hansısa birinə allergiyanız varsa, istifadədən öncə mütləq həkiminizlə məsləhətləşin. Xəstəlik zamanı tövsiyə olunmayan qidalara isə trans yağları, kalbasa, sosiska kimi işlənmiş qidaları, istehsalatdan keçmiş şəkəri misal göstərmək olar. Qızılca haqqında sizlər üçün hazırladığımız digər faydalı məlumatları öyrənmək üçün videonun yuxarısında çıxan yazıya daxil olun. Yekunda bir daha bildirək ki, hazırladığımız videolar sizləri bilgiləndirmək məqsədi daşıyır. Yəni, xəstəliklərinizin müalicəsində özbaşına heç bir qərar verməməlisiniz. Həkiminizin göstərişi əsasında individual şəkildə müalicə almalısınız. Videomuzu faydalı hesab edirsinizsə, bəyən tuşuna basmağı, şərhlər qismində isə gözəl düşüncələrinizi yazmağı unutmayın. Və ayrıca qarşıda hazırlayacağımız belə faydalı videolardan davamlı xəbərdar olmaq istəyirsinizsə, Sağlam TV Az YouTube kanalımıza abunə olmağı da unutmayın.